Xoş gördük dəyərli dostlar, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərindən salamlayıram sizi. Dayı yenə gəlib Xırdalan şəhərində. Sizin üçün gözəl bir, münasib bir 3 otaqlı həyət evini çəkib təqdim edirəm. Bax, bu həyət evimiz, xudmanı həyəti də var. Yerləşmə yeri Xırdalan şəhəri, Pajarni Humanitar İqtisadi Kollecdən üzü aşağı tərəfə gələndə yaxınlığındadır. 2 saylı, 9 saylı məktəbə də yaxındır. Gəl içəri qardaş. Bax, belə bir həyəti var. Evin kombi aparatı var. Kürsülü də evimiz 1, 2, 3, 4, 5 bayırla 6 daş kürsüdədir. Qazı, suyu, işığı hamısı qoyulub. Ev yaşayışlı ev olub, hazırda indi satışa çıxarılıb. Təmiri əladır, təmirinə söz ola bilməz. Bura, bax, giriş hissədir burada. Bax, buradan mətbəxi bir dənə götürün. Bax, mətbəx. Deməli, mətbəx mebeli qalacaq. Bax, burada mətbəx mebeli qalacaq. Sonra aydın məsələdir ki, hamam, tualet, aksesuarlar qalacaq. Yəni, bu aydın məsələdir. Ev yaşayışlı ev olub. Burada bura bir otaqdır, yataq otağı. Hələlik divanın qoyub bura. Qoşa daşla inşa olunur. Yəni, qoşa daşla tikilib, kürsülüdür. 5-6 daş kürsüdədir. Burada uşaqlar üçün nəzərdə tutulub. Evimiz əşyasız satılır. Əşyalı istəsəz, yəni ev sahibi ilə danışacaqsınız, əşyaların qiyməti ayrıdır. Yəni, evdə qalan, yenə deyirəm, bax, kombidir, mətbəx mebelidir, hamam, tualet aksesuarı evdə qalacaq. Bütün pəncərələrin ətrafından işıq düşür evə. Bura zal hissəsidir. Qiymət 54 min manat. Sonu, qiymətin sonunda deyim, son 53 min manatdır. Yəni, 53 min manatdan aşağı verilmir bu ev. Çox gözəl evdir. Yəni, az təminatlı, az bütçəsi az olan ailələr üçün münasibdir. 3 otaqlıdır. Kanalımıza abunə olun, videonu bəyənin. Sağ olun, minnətdaram. Məndən bu qədər.